İsti günlərdə insanların istirahəti, günlərini xoş keçirməsi üçün yaradılan məkanlar vətənə, torpağa, insanlara qayğının bir nümunəsidir. Bu qayğını özündə əks etdirən ünvanlardan biri də təkcə şəhər sakinlərinin deyil, qonaqların da üz tutduğu, heyranlıqla seyr etdiyi Əcəm seyrəngahıdır. Bu gözəlliklərin yaradılması ilə bərabər onlara qulluq göstərilməsi də vacib amildir. Muxtar Respublikada yaşıllıqlara göstərilən qayğı elə bu məkanı da əhatə edib. İstirahət bağında otlar vaxtında biçilir, daranır, quruyan bitkilər toplanaraq yığılır. Eyni zamanda ilin bu vədəsində yaşıl örtüyün suya tələbatı nəzərə alınaraq ərazi gündəlik suvarılır. Bağın təmizliyi isə ideal səviyyədə qorunub saxlanılır. Burada istirahət üçün hər tərəfli şərait yaradılıb. Bağa girdikdə sanki insanın ruhu dincilik tapır. Elə çəkiliş etdiyimiz zaman burada istirahət edən insanlarla həm söhbət olduq. Onu da qeyd edək ki, seyrəngahda istirahət edənlərin arasında şəhərimizə gələn qonaqlar da az deyildi. Tərtər rayonundan gəlmişəm. Burada istirahət edirəm. Park çox gözəldir. Yəni, gözəl gül çiçək, yaşıllıqlar var. Havası təmiz, ərazi təmizdir. Qonaqlardan biri də Qazax rayon sakini idi. Mən Qazax rayonunun Daştalalı kəndindən gəlmişəm. Buradan çox razı qaldım. Hər bir şey gözəl. Fəxr edirəm ki, Azərbaycanın belə bir gözəl şəhəri var, belə bir gözəl yeri var. İndi də burada gəlib dincəlirik, gözəl istirahət mərkəzi. Baxıram, hər yerdən zövq alıram, təmizlik, gümüşlük. Hər bir yer gözəldir. İnsanları da çox yaxşıdır. Bizə yüksək dərəcədə qulluq elədilər. Seyrəngahda yerləşən Möminə Xatın türbəsi də şərq memarlığının incisi kimi bu istirahət məkanına öz gözəlliyini bəxş edir. Türbə ilə üzbəüz yerləşən açıq səma altındakı muzeydə müxtəlif dövrlərə aid qoç heykəllər, daş kitabələr, müxtəlif daş fiqurlar tariximizin daş saxlancıdır. Seyrəngahda əkilən güllərlə, baş-başa verən ağaclarla əhatələnmiş istirahət bağı müxtəlif tədbirlərə və il bayramlarına da ev sahibliyi edir. Gülməmmədəliyev, Ramilə Kazımova, Rəşad Hüseynov, xəbərlər.